5-ci sinif dərsliyindən səhifə 58, hissəsinə görə ədədin tapılması. Ədədin hissəsinin tapılması ilə hissəsinə görə ədədin tapılması fərqli hesablamalardır, yəni fərqli dərslərdir və bunları qarışdırmaq sizin tapşırıqlarınızın yanlış cavab almağına səbəb olacaqdır. Ona görə də bundan əvvəlki videoda səhifə 57-də olan deməli, mövzunu izah vermişəm ki, hansı ki bu səhifə 57-də ədədin hissəsinin tapılması qeyd olunubdur. İndi isə hissəsinə görə ədədin tapılması, hissəsinə görə ədədi tapmaq üçün verilmiş ədədi hissə göstərən kəsrin sürətinə bölüb məxrəcinə vurmaq lazımdır. Hansı ki bu qayda sizin kitabınızda da qeyd olunubdur. Tutaq ki, 10.5 hissəsi 40 olan ədədi tapın. 10.5 hissəsi 40 olan ədədi tapmaq üçün verilmiş ədədimiz, yəni qaydamız budur. Verilmiş ədədimiz 40-ı hissə göstərən, yəni hissəni göstərən kəsrin surətinə bölüb məxrəcinə vurmaq lazımdır. Yəni ədədin hissəsinin tapılmasının əksidir bu. Ədədin hissəsini tapıldığında sürətə vurub məxrəcə bölürdük. Ancaq burada isə sürətə bölüb məxrəcə vururuq. Yəni tam əksi olaraq vurma və bölmənin yerini dəyişdirərək yazırıq. Yəni burada da verilən tapşırıqlarda ədədin hissəsindən tapıldığı və yaxud da hissəsinə görə ədədin tapıldığı sualların, tapşırıqların özündə diqqətlə oxusaq, tapmaq bilmək olar. Çox asanlıqla bilmək olar ki, burada hansı deməli hesablamanı hansı şəkildə yerinə yetirmək olar. Hal-hazırda hissəsinə görə ədədin tapılması qeyd olunduğuna görə buna aid tapşırıqlar veriləcəkdir. Hansı ki, ümumiləşdirici tapşırıqlarda, summativlərdə siz bunu bir-birindən tamamilə rahat şəkildə ayırmalısınız. Ona görə də bu qaydaları doğru şəkildə öyrənmək lazımdır. 40-ın 10.5 hissəsi 40 olan ədədi tapmaq üçün 40-ı 5-ə bölüb 10-a vurmaq lazımdır. Yəni, kəsin sürətinə bölüb məxrəcinə vurmaq lazımdır. 40-ı 5-ə böləndə 8, 8-i 10-a vuranda 80 alınacaqdır. Yəni, bu deməkdir ki, hansı ədədi məxrəcinə bölüb, sürətə vurub 40 almışıq. Yəni, hansı ədədi 10-a bölüb, 5-ə vurub 40 almışıq. Ona görə də onun əksini davam etdiririk. Yəni, bizdə deməli, belə tapşırıqların belə bir qaydası var idi ki, bu asıllıq şəkilində verilmiş ədədlər var idi ki, burada yazılmışdı və yaxud da bizə elə təsəvvür elədik ki, hansısa bir ədəddir, onu bölürük, bu ədəddir, onu bölürük məxrəcə, ədədin 10.5-ini tapmaq. Hansı ədədin 10.5-i 40-a alınar? Yəni, bu hissəsinə görə ədədin tapılması qaydasına uyğundur. Yəni, bu ədəd hansı ədədin məxrəcinə bölüb, sürətinə vursaq, 5-ə vursaq, 40 alarıq. Ona görə də bu tipli tapşırıqlardır. 40-ı tapmaq üçün onu 5-ə bölərik. Yəni, 40-ı 5-ə bölüb taparıq ki, neçəni 5-ə vursaq, 40 alınar, 8. Və neçəni 10-a bölsək, 8 alınar, 80. Yəni, 10-a vurmalıyıq. Yəni, eyni qayda olaraq tam sadə formada hissəsinə görə ədədin tapılması şəkilində mövzu olaraq davam etdiririk. Yəni, ona görə də bir-birindən ayırmaqda çətinlik çəkməyəsiz deyə tamamilə fərqli formada izah etmiş olduq. 4-cü tapşırığa baxırıq. Verilən hissəsinə görə ədədi tapın. 1-ci. 5-də 3 hissəsi 48 olan. Yəni, hansı ədədin 5-də 3-ünü tapıb 48 almışıq. Bunu tapmaq üçün, yəni, 48 olan. Bunun üçün 48-i... Əvvəlcə, yenə də qeyd edirəm, tam hissə modelinə uyğun olaraq kitabınıza da qeyd olunub, 5 hissəyə bölünüb, onun 3 hissəsi götürülüb, 48 alınıb. Bunun üçün bunu sürətə bölüb, 48-i 3-ə bölüb, 5-ə vurmaq lazımdır. 3-ə bölürük ki, bir hissənin qiymətini tapaq. Bir hissənin qiymətini tapdıqdan sonra ümumi ədədi tapmaq üçün hissələrin sayına vurarıq. Aldığımız ədədi 48-i 3-ə vursaq, bölsək 18, daha doğrusu 16, 16-nı da 5-ə vursaq, alınacaq 80. Demək ki, bu ədəd 80 olub, 80-in 5-də 3-ü tapılıb, 48 alınıb daha doğrusu. Yəni, burada bunu bu şəkildə yerinə getirmiş olduq. İkincidə, daha doğrusu, ikincidə 7-də 4 hissəsi 28 olan ədəd. Demək ki, bu ədədi hansısa bir ədəddir, 7 yerə bölünüb,
Və onun 4 hissəsi götürülüb. 1, 2, 3, 4. 4 hissəsi götürülüb. Almışıq 28. Bu ədədin neçə olduğunu tapaq. Bunun üçün 28-i bölərik 4-ə, vurarıq 7-yə. 4-ə bölərək bir hissənin qiymətini tapar. 28-i 4-ə böləndə 7, 7-ni 7-yə vuranda 49. Demək bu ədəd 49 olubdur. Nümunədə tam hissə modelinə uyğun verildiyi üçün misalları hər birində tam hissə modelini qurmaqla həll etmək daha doğru olar ki, bu da mövzunu daha yaxşı öyrənmənizə kömək olacaqdır. 6-da 5 hissəsi 55 olan ədəddir. Hər hansı bir ədəddir, bilmirik, bunun məxrəci, yəni bölünən hissələrin sayı 6-dır. Və onlardan 5 hissəsi götürülübdür. Bu 5 hissədən, yəni hansı bir ədədin 6 yerə bölünüb 5 hissəsi götürülüb, bu ədəd olubdur 55. Yəni bunu göstərir, ümumilikdə bu ədədin neçə olduğunu tapaq. Bunun üçün 55-i bölərik götürülən hissələrin sayına 5-ə. Vurarıq, ümumilikdə hissələrin sayı 6-dır, 6-ya. 55-i 5-ə böləndə 11, 11-i 6-ya vuranda 66. Demək ki, bu ədəd 66 olmuşdur. Növbəti, 4-cü. 9-da 5 hissəsi 35 olan ədəd. Demək ki, bu ədədi biz 9 yerə bölməliyik. Yəni, hansısa bir 9 hissə ayırmaq lazımdır. Doqquz hissəyə ayırdıq, onun 5 hissəsini götürürük. 1, 2, 3, 4, 5. 9-da 5 hissəsi 35-dir. Yəni, 9 hissəyə bölüb 5 hissəsini götürsək, 35 almışıq. Və bu ədədin neçə olduğunu tapaq. Bunun üçün verilmiş ədədin hissəsinə görə ədədi tapmaq üçün verilmiş ədədi hissə göstərən ədədin sürətinə bölüb, yəni hissələrin sayına bölüb, məxrəcə, yəni ümumi hissələrin sayına vurmaq lazımdır. 35-i 5-ə bölsək 7, 7-ni 9-a vursaq 63. Demək ki, bu ədəd 63 olubdur. 4-cü tapşırıq, 5-ciyə baxırıq, 1-ci tapşırıqın 5-cisinə. Burada 9-da 7 hissəsi 28 olan ədəd, yəni hissəsinə görə ədəd tapmış olur. Yenə eyni qaydada davam edirik. 9 hissəyə bölək. 9 hissədən 7-sini götürürük. Bu, 28-ə bərabərdir. Yəni, bu hissəni artıq işarə etmiş olduq. Ümumilikdə ədədin neçə olduğunu tapmaq üçün verilmiş ədədi kəsrinin sürətinə bölüb məxrəcinə vurmaq lazımdır. 28-i 7-yə bölsək 4, 4-ü 9-a vursaq 36. Demək ki, bu ədəd 36 olmuşdur. 6-cı da 8-də 3 hissəsi 18 olan ədəd və burada 8 hissəyə bölərik. Və onun 3-ünü götürərik. Bu ədəd 18-ə bərabərdir. Ona görə də 18-i əvvəlcə sürətdə bölüb məxrəcə vurarıq. 18-i 3-ə bölsək 6, 6-ını 8-ə vursaq 48. Demək, bu ədəd olubdur 48 ki, 48-in də 8-də 3-ü 18-ə. 5-ci məsələyə baxırıq. Yeni il qabağı geyimlərin qiyməti əvvəlcə satış qiymətinin 5-də 2-si. Bir neçə gün sonra isə yeni qiymətin 4-də 1-ə qədər yendirildi. Rauf'un almaq istədiyi şalvarın uzlaşmalardan sonraki qiyməti 36 manatı. Şalvarın ilkin qiymətini tapın. Bu tip məsələlərdə verilən məlumatları axıdan əvvələ doğru həll etmək kifayətdir ki, doğru cavabı tapaq. Yəni, əvvəlcə baxırıq. 5-də 2 hissəsi. Verilmiş ədədin neçədirsə, bunun 5-də 2 hissəsi. Satış qiymətinin 5-də 2-si o deməkdir ki, 4-5 yerə böldük, onun 2 hissəsini götürdük. Bu 2 hissəsi indirim oldu. Qalan hissə, qalan 3 hissə həmin şalvarın satışdakı yeni qiymətidir. Bu yeni qiymət, yəni elə təsəvvür edilir ki, bu yeni qiymətdir və bu yeni qiymət qeyd edək ki, 3 hissəyə bölünüb. Yəni, bu 5-də 3-üdür. 5-də 2-si deməli, indirilibsə, 5-də 3-ü qalmışdır. Yeni qiymətin 4-də 1-i qədər indirim oldu daha sonra. Demək ki, bunu təzədən, bu hissəni 4 yerə bölüb, bir hissəsini götürüblər. 4 yerə bölüb, bir hissəsini götürüblər, qalan
3 hissənin indirimi olandan sonra qalan 3, deməli, həmin bunun 4-də 1-i, 4/3-ü qalacaqdır. Yəni 4-də 1-i indirim olduqdan sonra qalan qiymət şalvarın ucuzlaşmalardan sonraki yeni qiymətidir. Ki bu da 36 manata bərabərdir. Buna görə biz artıq verilən deməli, neçə deməli, indirim 5/2 indirim olduqdan sonra bu hissənin neçə olduğunu tapmaq üçün artıq bilirik ki, 36 hansı hissənin təşkil edir? 4 yerə bölünüb 3 hissəsini götürürük. Yəni 4/3-ün təşkil edir. 4/3 hissəsi 36 olan ədəd kimi baxarıq. Yəni hissəsinə görə ədədi taparkən 36-nı bölərik surətə, vurarıq məxrəcə. 36-nı 3-ə bölürük, bir hissənin qiymətini tapırıq ki, 12-yə bərabərdir. Burada da 4 hissə olduğu üçün vurarıq 4-ə, alınacaq 48. Artıq biz bildik ki, bu şalvarın 5-də 2-si indirim olduqdan sonra 5-də 3-ü qalmışdır. Yəni, bu özü ümumilikdə 48 manata bərabərdir. Demək ki, bu da buna bərabər olduğu üçün 3 hissəyə bölmüşdük əvvəlcə. Yəni, 3 hissəni 4-ə bölərək yeni qiymət almaq üçün. Şəkildə qeyd etmişik. Demək ki, bu da 48 olacaqdır. Biz artıq bildik ki, ümumilikdə neçə manat olduğunu bilmirik. Amma 5 hissənin 3 hissəsinin 48 manat olduğunu bilirik. 5-də 3-ün hissəsinin 48 olduğunu bilərək, hissəsinə görə ədədin tapılması qaydasını istifadə edərək 48-i surətə bölərik. 3-ə bölərik ki, bir hissəyə nə qədər düşür. Yəni, buradan da tapa bilərik. Yəni, daha aydın olsun deyə burada qeyd etmiş olduq. Və vurarıq hissələrin sayına. 5 dənə olduğu üçün vurarıq 5-ə. Çünki 5-də 2 hissəsi indirimə düşdükdən sonraki qalan qiyməti 48 manat olmuşdur. Və sonra 48 manatın da 4-də 1 hissəsi indirim olduqdan sonra 36 manat alınmışdır. Yəni, bu ardıcalıqla davam etdiyi üçün biz onu əksinə olaraq yerinə yetirmiş olduq. 48-in də 5-də 3-ün tapsaq, daha doğrusu 48-i 3-ə bölüb 5-ə vursaq, alarıq 16, deməli 48-i 3-ə böləndə 16 alırıq, 16-ını da 5-ə vursaq 80. Demək ki, bu şalvara qiyməti əvvəlcə 80 manat olub. Sonra onun qiymətinin 5-də 2-si 5-ə bölmüşük və 16 almışıq, onun 2 hissəsi 32 manat endirimi olubdur, 48 manatı yeni qiymət olubdur. Sonra alınan yeni qiymətin 4-də 1-i qədər indirim oldu. Yəni, məsələnin şərtinin ardıcılığına baxırıq. 48-in 4-də 1-i dedikdə 48-i 4-də bölərik 12, vurarıq 1-ə, yenə də 12. 4-də 1-i 12 manatdırsa, 12 manat ucuzlaşırsa, 48-dən çıxırıq 12, qalacaqdır 36. Yəni, məsələnin doğru hesablamış olduğumuzda yoxlamış oldu. 6-cı tapşırığa baxırıq. A ədədi, B ədədinin 6-də 5-i qədər. Yəni, B-nin 6-da 5-i A-ya bərabərdir. C ədədi B ədədinin 3-də 2-si qədərdir. Yəni, B-nin 3-də 2-si C-yə bərabərdir. C ədədi 48 olarsa, C bərabərdir 48 olarsa A və B-nin ədədlərini tapın. Yəni, əvvəlcə bu tapşırıqda 5-ci məsələdə olduğu kimi geridən önə doğru həll edərik. Yəni, verilmiş məlumatlara görə C-dən A-ya doğru davam edərək həll edərik. Yəni, hissəsinə görə ədədin tapılması qaydası. Yəni, B-nin 3-də 2-si C-dir. Yəni, C-nin qiyməti bilirik 48-dir. 3-də 2 hissəsi 48 olan ədədi taparıq. Hissəsinə görə ədədin tapılması. Ona görə də 48-i hissə göstərən ədədin sürətinə bölüb məxrəcinə vurarıq. Yəni, qaydamıza uyğun olaraq 48-i 2-yə bölsək 24, 24-ü 3-ə vursaq 72. Artıq bizə məlum oldu ki, B qiyməti 72-dir. Və B-nin 6-da 5 hissəsi A-ya bərabərdir. Yəni, A ədədi B ədədinin 6-da 5-i qədərdir. A-nı tapmaq üçün B ədədi 72. 72-nin 6-da 5-ini taparıq. Yəni, 72-nin 6-da 5-ini tapmaq üçün ədədin hissəsinin tapılması qaydasıdır ki, hansı ki, bundan əvvəlki mövzumuz idi. 72-ni ədədin hissəsini tapmaq üçün verilmiş ədədi hissə göstərən kəsirin məxrəcinə bölüb sürətinə vururdu. Yəni, bu mövzumuzun hissəsinə görə ədədi olan mövzumuzun əksidir. Məxrəcə bölüb sürətə vurarıq. 72-ni 6-ya bölsək 12, 12-ni də 5-ə vursaq 60. Demək ki, A ədədimiz 60-a bərabərdir,
B ədədimiz 72-yə bərabərdir.